Horus və Padşahın nağılı. Biri varmış, biri yoxmuş. Allahdan başqa heç kəs yoxmuş. Bir də bir xoruz varmış. Bir gün xoruz peyinlikdə eşələnib özünə yem axtaranda bir qara pul tapdı, şad olub başladı oxumağa. Qukqulu qu, 5 qəpik pul tapmışam. Padşah xoruzun səsini eşidəndə əmr elədi ki, gedib onun pulunu əlindən alsınlar. Şahını xoruzun əlindən alandan sonra xoruz başladı oxumağa. Qukqulu qu, padşah o qədər kasıbmış ki, bir xoruzun puluna möhtac imiş. Padşah buyurdu ki, xoruzun 5 qəpiyini aparıb özünə versinlər. Onda xoruz başlayır banlamağa ki, qukqulu qu, padşah nə qorxaqmış. Padşah bunu işləndə xoruzu hirslənib buyurdu ki, xoruzu tutub öldürsünlər. Xoruzun başını kəsəndə oxudu. Qukqulu qu, nə eti bıçağı imiş. Xoruzun başını kəsib onu qaynar suya soxdular ki, tükünü yolsunlar. Qaynar qazanın içində xoruz yenə oxudu. Qukqulu qu, nə isti hamammış. Xoruzu qazanın içindən çıxarıb tükünü yoldular. Bişirib qoydular plovun başına. Burada xoruz yenə oxudu. Qukqulu qu, nə böyük təpəymiş. Plovu gətirdilər padşahın qarşısına. Padşah plovu yeyəndə xoruz onun boğazında yenə oxudu. Qukqulu qu, nə dar küçəymiş. Ona sonra xoruz getdi qaranlıq yerə, padşahın qarnına. Orada nə qədər oxudusa, heç kim səsini eşitmədi.